Akşamınız xeyir olsun. Kanal orucu salamlayıram. Sizin rehberi salamlayıram. Sizin kanala büyük hürmetimiz var. Sizin kanal bizi kimi kasmanın kanalıdır. Artık dərəcədə sizden xahiş edirəm ki, benim kızımın yoldaşı atıb gedib, bir kız uşağı dünyaya gəlib, 4 aylık körpədir. Yeməkdən körüb çəkir, ananın südü yoxdur, ana südü, malışanlıq, malışın da bir 13 manatdır. Sizden artık dərəcədə xahiş edirəm, benim o kızımın uşağına kömək eləyəsiniz, yardım əlinizdə da imkanı şəxslərə paylaşdırasınız, bizə kömək eləyəm. Ərzaq ehtiyacımız var, ərzaq tapırıq, ananın da südü yemək olmadığına qurudu. Sizden artık dərəcədə xahiş edirəm, bizim ərzaqa və o uşaq südünə ehtiyacımız var. Sizden xahiş edirəm, imkanı şəxslərə paylayasınız, kimin gücünə çatır bizə kömək eləsinlər. Göydə Allah yerdə sizi deyirəm. Kanal onun için rəhbərinə böyük hörmətim var. Üzümü sizə tuturam. Sizin kimi qeyrətli jurnalistlərə tuturam ki, bizə kömək elə. Xahiş edirəm, yardıma ehtiyacımız var.